Benim yoksa yok artık. Konuşma. Öyle şey olur. Narahat olmuyor. Teşekkürler. İnnet daha. Demeli guys. Aslında o değilmişse mesela ABC Radyo bak. Biraz elə bunu saxladım burada ki, mən elə bunu sizə özüm verəcəm. Axırda atacağım Telegram qrupuna. Qaz fikir verin bir dənə buna. Bak bu kanaldır. Burada da ki qaz, yəni podcastlar da var. Hansı ki canlı, yəni belə deyim də radiolarda bir növ. Yəni hazır. Okey, dinləyə bilərsiniz. Başa yəni məsləhətim odur ki qaz, buradan dinləyin. Bak mən açığı bunu bir nisifə, yox, yəni dəfələrlə tələbələr üzərində işləmişəm də bunu. İlk dəfə Orxan adlı tələbə ilə də işləmişəm. Yəni həqiqətən çox gözəl effekti var qardaş. Mən özüm də şəxsən arada dinləyirəm. Məsələn, digər dillərdə də. Məsələn, hər dildə var da bu formatda, necə deyim, radiolar. Məsələn, qoşsuz birini hansı ürəyisədir birini. Tamam mı? Hətta bunun app versiyasını yükləmək olur qardaş. Bilirsiniz niyə görə? Deyim. Desən bir abırçılıqdır. Çünki Azərbaycan dəstəkləmir. Məsələn, Polşada olanda burada Polşa'da olan da o saytlara indi girə bilmirəm düzü. Bəzi saytlar var ki, məsələn, indi düz o şey nəzərdən girmək olur, VPN-lərlə girmək olur. VPN-lə? Bəli. Onu da sınamam ki, Meqayis. Mən VPN-ə biraz güvənməyən insanlardan avası. Düz yəni müasir dünyada okeydir, amma ki pullu yaxşıları var ki onların hə. Yəni sözüm canı nədir? Bəzi saytlar bizi açmır, məsələn o Polşa zatı açır da. Yəni bu proqram məsələn orada yükləndə proqram şəklində daha rahatdır da qəs. Məsələn VPN ilə baxın, yükləyə bilsə yükləyin. Həmçinin də yükləyib saxlaya bilirsiniz proqramın içərisində bu bəzi podkastları falan. Qəs çox düzdür, dili çətindir, amma işlədikcə vərdiş eləyəcəksiniz, özünüzə də ləzzət eləyəcək bir növ. Başa düşdünüz? Hı? Okay. Bəli. Guys, Bəli. Nə deməli yazanda görə sən çıxır VPN-ə gəlir küləsə, yəni şeydə App ya Store-da. telefonla girəndə bilmirəm burada verəcək verməyəcək. Burada login eləyəcəksiniz. Bunun app versiyasını sizə göstərməlidir. Telefonla girəndə göstərir orada app versiyasını dəstəkləyir, dəstəkləmir. Əslində orada normalda qaysı verməlidir. Mən onu baxıb sizə deyərəm. Hə, Bayaq dəstəkləyir. deyəsən yazılmış diye orada hardasa. Harada quzu? Sizde Harada? başta yazanda sizde harca yazmıştı ki orada şey yükleyin. App versiyasını yükleyin. Burada harca yazılmıştı bayaqları. Ha, bunu Ha deyirsən bak. ha? Ha böyle. Aha. Yine deyirəm VPN'e yoklayarsınız. Yüklənə bilər VPN'e. Yani eğer doğru düzgün VPN ise sonra silinə de bilər. Ama çok süperdi guys. Həqiqətən. Yani doğru düzgün her gün dinləsəz. Ama bayağı bir söz deyəcəydim o yadımdan çıxdı. Yine deyirəm. Eğer vaxtınız yoksa çok dinləməyə. O zaman bayağı atayını dediğim məsələ. Yataraq dinləmək. Veyahut da iş görürsünüz. Deyək ki mətbəxtəsiz. Veyahut da her hansı bir işiniz var. İndi Azərbaycanda yaşayırıq. Yəni qadınların çox rahat olduğu məkan mətbəx olur. Yəni və Mən ya da bir dənə iş. nə seçirəm, dinləmək düzgündür, yoxsa doğramaq deyirəm? Necə? Yoxsa nə seçirsiniz? Yəni qulaqçıqla dinləmək yaxşıdır, yoxsa Al. qulaq olmadan? Qulaqçıqla dinləmək, belə deyim, diqqət hissəsini yaman yana qoyur qayısı. Bilirsiniz niyə görə? Çünki qulaqçıqla dinləyəndə qulağın eşidir, onu başa düşməyən çox rahatlaşır. Amma qulaqcığla dinləyən tələbələr var ki, bir müddət sonra məsələn onlarla hər hansı bir məsələn mənim kursum 2018 kursum olanda məsələn onlarla oturub filmə baxanda fikir verirdim ki, o, dirənirdilər. Çünki o ekol verən hissədə məsələn də səs ətrafa yayılanda onu tutmaq biraz çətin olur düzdür qayıs, amma naşükürlər qulaq eşidir rahat. Ona görə əlbəttə ki mən daha çox naşükür qulaq asmağı məsləhət edirəm qayıs. İmtihanda necə olur bəs? İmtahanda naşükür olur. Yox, başa düşməzsiniz. İmtahanda Aha, naşükür ha olur. bildim Çox pisdir. ümumiyyətlə mən Ama bu daha yaxşıdır. Naşükürsüz başa düşəcəksinizsə, yani bunu. imtahanda onu başa düşməyimiz 2 vur 2'dir yani. Çünkü onsuz imtahanda bir tane yaxşı cəhət var ki, guys, o adicə milçəyin belə səsini eşidə bilmərsiniz. Yani başa düşdünüz. Yəni Okey. naşniksiz qulağı öyrəşdirəndə orada naşniksiz onu daha rahat işləyəcəksiniz də, işte istənilən halda. Həm də diqqətiniz daha tamamlayıb, cəlb edib. Necə deyim onu bilmirəm. Daha diqqətli yanaşmaq olur. Naşkız dinleyen de.
Yox, naushniksiz dinləyib qıraq ətraf səsləri eşidə-eşidə qulaq asmaq olursa əgər, naushniklə dinləyən daha rahat dinləmək olar da. Konecna, mən də onu deyirəm, nə bəs? Aysa. Məsələn, o. Əlbəttə ki, yenə də hər kəs özünə hansı uyğunsa onu eləməlidir. Yəni, məcburiyyət deyiləcək bir şey yoxdur. İnsan özün, məsələn, bəzi şeylərdə məcbur eləyə biləcək deyə bir şey yoxdur. Başa düşdünüz? Kim? Tamam. Qays, indi listinglə bağlı kimin nəsə sualı varsa versin. Olsa mən listinglə bağlı dediklərim hər şeyləri verəcəm sizlərə. Yəni ondan narahat olmayın. Okey? Amma Ümumiyyətlə bu Duolingo ilə bağlı sualım var ki, məsləhət görürsünüz onun üzərindən çalışmağı yoxsa yox? niyə məsləhət deyir ki, əlbəttə? Nə? Proqram yoxsa sırf imtihan? Yox, ümumiyyətlə məndə ingilis dil səviyyəm bilirsiniz də o dərəcə yüksək deyil axı. Onu belə deyim deyə inkişaf etdirmək üçün orada həm danışıq, həm yazı, həm testlər bilirsiniz də özünüz də. Yəni onları eləyəndə sanki 2 gündür istifadə edirəm mən. Abi bir deyək ki. Program pis program değil, Duolingo programı. Ama yani Duolingo programı ile bir tələbə ancak qayıs belə bir şey deyim de size intermediate level'a kadar yükselebilir de. Yani çok belə əcdaha bir level'a yüksələ bilməz. Yani bunu deyim. Sorry, oğlum Başa düşdün? icazə verin, bir sualımı tamamlayayım. Ancaq siz anladınız, cavab verdiniz. Yo, Təşəkkür bildim edirəm. ne edeceksin. Yani Aslında bilmədiyim yaxşıdır. çox şey var orada da. Praktik elədiyicə görürəm ki, Evin. TED Talklar dinləyirəm, Duolingo. eşidirəm sözləri Yo, də. Duolingo bilirsiniz neye yaxşıdır, guys? Duolingo tez bir zamanda ingilis dilinde mesela o aşağı imtihanlar vermek isteyen talebeler var. Veyahut da ingilis dilinde olmasın. Mesela istenilen dili ben özüm deyim ki başlayanda hemşire programlama başlayacağım. Duolingo bilirsiniz neydi? O boş TikTok'ta oturmaqdansa, ne bileyim ya, o mesela deyirəm hemşire. O boş insan mesela bir de görürsünüz o internet elədi ki bilmemiş sizin başınıza gəlib yoxsa yox. Məsələn, deyək ki, WhatsApp-da bir nəfərə deyirsiniz ki, məsələn də, o ilə mən pulsuz kitablar yükləmək istəyirəm, o saytı adını tapa bilərəm. Fikir vermişsinizsə, 2-3 gün sonra internetdə, Instagram-da olsun, hər hansı bir sosial şəbəkədə o kontent sizin qabağınıza çıxır. Olub sizdə də. Olur da bu normaldir yani nasıl o Necə reklamlar ona baxırsınız? göre. O normal Evet. deyil, anormal bir şeydir. Ne deməkdir, bilirsiniz? Yo, o deməkdir ki dinlənirik Bizi izləyirlər. Aa, 100%. İzləyirlər bizi. algoritmamızı tuturlar elə bilmem niye. Bəli. Şəfa düz deyil. Bizi izləyirlər. Əslində bu müsbətdir bir tərəf. Algoritmamızı izləyirlər bizim ona göre. Hə, olsun da ümumiyyətlə izlənmək gözəl şeydir. İzlənilməmək üçün ən gözəl şey Amerikan nömrəsi ilə WhatsApp açmalıdır. Ən gözəl odur. Əgər izlənmək istəmirsə. Yəni sözümün canı nədən ibarətdir? Məsələn, adi bir Duolingo tipində 100 dənə sayfa. Mən Duolingo'dan da başqa proqramları bilirəm. Atarım sizə də. Yəni sözümün canı nədir? Duolingo bir dilə başlamaq üçün və müəyyən bir 2-3 level atmaq üçün çox gözəl proqramdır. Və hər kəsə də məsləhət edirəm. Hətta Duolingo imtahanını da elə bilə o hazırlaşıb verə bilərsiniz. Yəni çox rahat bir imtahandır. Yəni 100-120 orada yığmaq çox rahatdır. Yəni kimsə gedib orada 90 yığırsa onun öz günahıdır. Məndə də olur, tələbələrdə olur məsələn, gedib həyəcanlanırlar və s. və s. amma ki rahat bir imtahandır. Və elə proqramlardan qəsd demirəm ki pisdir. Amma onların pulları var, Rosetta-dır, nə bilim bir iki dənəsi var. Onlar çox xoşuma gəlir də. Onlardakı yəni effektivlik Duolingo'dan daha yüksəkdir. Amma Duolingo'da bir dənə müsbət cəhət var ki, bir şeyi 5-10 dəfə fırladı, gətir çıxarı sənə verir. Düzdür? Məsələn, ataya fikir vermisənsə, elə bir bu gün öyrətdiyim mövzunu dəfələrlə, bəlkə də 7-8 yolla gətirib verir sizə. Yəni o şey var. Deyəsən yoxdur səs, heç kim hamı getdi. Buradasınız? Buradayım Evet, mən. buradayım. Buradayım. Burası oğlum biraz Allah şey var. saxlasın. Uyğun değil. Problem değil, Teşekkür narahat olmayın. ederim. Cevap Heç bir vereceğim problem sağ yoktu. olun. Böyle ben o halına rastlaşıram ki demeli eğer bir sözü bilmediğimse onu tekrar tekrar başka formada suallarla karşıma çıkardır ki ta ki ben onu ezberleyene kimi. Görüm Evet. iki defa daha bana sonra cevap düz verilmişse sonra da el çekerim onu. Eyvallah. Guys, indi belə bir şey var. Deməli, mənim sizə burada bu linki atacağım. Guys, baba bu linki. Gələcəksiniz bura, baba burada nə testlər görmürsünüz, guys. Hamısını işləməlisiniz. Hə, bir dənə də xoş xəbərim var. Sabah axşama bunların hamısını deyəmərəm. İndi ailəli olanlar var. Subay olanlar heç sağ olar üçün rahatdır. Və ya da imtahanlı olanlar var.
Bəs işlədiyiniz qədər işləyib nəticəsini göndərməlisiniz mənə. Yaxşı? Tamam. Bu Okey. bir. ABC radyonu atacağım. 1200 ingilisində IELTS-da istifadə olunan söz var. O bilsin nə Evet. sözlərdir, guys? O təkrar-təkrar fırlanır, gəlir sizi tapır. Düz. Onları atacağım Hı-hı. size. Tamam mı, guys? Değerli makine o Tamam. sözler diye gel Hə, baba, o sözler var, guys. Həmişə anladım. qabağımıza çıxacaq. Bəli. Həmişə qabağımıza çıxacaq. Onları atacağım. Bir də ki, mən çox material verə bilərəm sizə. Məsələn, CNN verə bilərəm. CNN deyiləcək bir şey var. Okey. Hı. Yəni CNN ən maraqlısıdır. Okey mi? CNN. CNN-də 10 dəqiqəlik videolar var. Həmin o 10 dəqiqəlik videolar CNN-də ən necə deyim, mövzu cəhətdən. Məsələn, 10 dəqiqənin içərisində 4 dənə mövzu gedir. İstəsəz video, elə tələbə var ki, sırf radiolar dinləyə bilmir axı, qays. Düzdür. Ona görə mənim məsləhətim sizə nədir, qays? Dediyim kimi. CNN-də izləyə bilərsiniz. Kimsə var radio dinləyə bilmirsə, CNN-də atacağım, oradan baxa bilər. Yaxşı mı? Tamam, Ali. Sual verə bilərəm. Konuşma verin. Deməli, əgər məsəl üçün mənim levelim yüksək deyilsə, tutaq ki, BBC-yə və yaxud da ki, ABC-yə qulaq asıram, görürəm ki, başa düşmürəm də tam da bunları. Okey, 10-15 gündən sonra bəlkə də hardasa düşmə, amma o sözləri bilmirəmsə, onu başa düşmək ehtimalım yəni yenə də sıfıra Aha. bərabərdir. Onda nə məsləhət görürsünüz, neynəmək? Yüngül videolar tapıb onlarla artırmaq, yoxsa ki... Mövzu. Mövzu videolar, guys. Mövzu. Necə mövzu? Mən size bir kanal atacağım indi. Tamam mı? Orada yəni həm yazı formasında var, həm də ki şey var, danışıq Ha. var elə yox. Bəli.